Noyabr ayının 4-də gördüyünüz kimi Ağdam rayonu Rahib Məmmədov adına Marzı kənd orta məktəbinə də ermənilərin atdığı bombalardan düşmüşdü və məktəb yararsız vəziyyətə düşmüşdü. Qəzalı vəziyyətdə olduğu üçün sağ olsun dövlətimiz, hökumətimiz zərər çəkən binalarla yanaşı bugün Rahib Məmmədov adına Marzı kənd orta məktəbi də yenidən inşa olunur. Mahrızlı kəndində tikilən iki mərtəbəli yeni məktəb 320 şagird yerliyi olmaqla 5 blokdan ibarətdir. Burada sinif otaqlarından savayı kimya, biologiya və fizika laboratoriyaları, hərbi hazırlıq, informatika və hesablama texnologiyası kabinləri də yaradılır. Eləcə də idman və akt zalları, kitabxana, yeməkxana da qurulur. Bir məlum səbəbə görə gecikmişdi bir korpusu. Orada birinci mərtəbəli ikinci yedir, qalan korpuslarda daxildə maliyyəli işləri yedir. Dam vurulur, maliyyar işleri yedir, sanitar işleri yedir. Deməli, pəncərələr qoyulubdur, qapılar zakaz verilib, qapılar bu yaxınlarda gələcək, qapılar qoyulur. Ərazidə ümumiyyətlə tamamlanma işleri qalır, daxildə də son işler görülür. Məktəbin tikintisinin may ayında başa çatdırılması planlaşdırılır. Yeni avadanlıqlarla təchiz olunaraq istifadəyə veriləcək. Layihəyə əsasən həyət də abadlaşdırılacaq, idman meydançası tikiləcək, yaşıllıq zolaqları salınacaq. Qeyd edək ki, Mahrızlı kənd məktəbi 1987-ci ildə Gürcüstanda baş verən təbii fəlakət zamanı insanları xilas edən zaman qəhrəmancasına həlak olmuş əskər Rahib Məmmədovun xatirəsinə tikilib və onun adını daşıyır. Təbriz İmranoğlu, Elgün Qəmbərov, Əntiqə Fərəcova, ATV Xəbər.